وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Amma ba'd. Demək, qardaşlar, hamımızın bildiyi kimi, əxlaq bizim dinimizdə ən önəmli işlərdən biridir. Dinimiz bir neçə qismə bölünür. Əqidə bölümü, hansı ki imanla, etiqadla əlaqəli olan şey. Əxlaq bölümü, yəni əxlaq anlayışı da hamımıza bəlli olan bir şeydir. İnsanın davranışı, özün aparması, istər Allahla, istər dinlə, istər ailə üzvlərlə, istər digər əhatəsində olan insanlarla, hətta heyvanlarla və bitkilərlə belə. Əxlaq da çox geniş məfhumdur. Həmçinin müamələt, insanlarla aparılan ticarət, alış-veriş, evlilik və s. bu kimi şeylər və yaxud da fiqh, yəni dinin əhkamları və beləcə dinimiz bu hissələrə bölünür. Yəni, bu da hamısı dinimizə çox əhəmiyyətli şeylər və hər kəsin də bilməsi və əməl eləməsi zəruri olan amillərdəndir. Və əxlaq barədə də əlhəmdülillah kifayət qədər danışılıb, hamı bilir əxlaq barədə olan ayətlər, hədislər. Sadəcə bu əxlaq bölümündən bir cüz'iyyətə toxunmaq istəyirik ki, çoxlarımız bunun mahiyyəti varmır, amma hamımız bu işdə xata eləyirik. Demək olar ki, hamımız bu işdə xata eləyirik. O da nədir? İnsanların qəlbinə ləkə vurmaq. İnsanların sevinclərin azaltmaq. İnsanların xoşbəxtliyinə təsir göstərmək, amma özümüz hiss etmədən. Amma nəyində? Özümüz hiss etmədən. Peyğəmbər sallallahu aleyhi və sələm nə deyir? Soruşanda ki, insanların ən xeyirlisi hansıdır? Onların bəzi sifətlərini sadalar və onların içində deyir ki, qardaşının qəlbinə sevinc daxil etmək. Qardaşının qəlbinə sevinc daxil etmək. Ona da əksi nədir? Qardaşının qəlbinə onun sevincini azaltmaq, onun xoşbəxtliyinə təsir göstərmək, rahatlığın, firavanlığına təsir göstərmək. O da görürsən, bilmədən sözlərimizlə olur. Bilmədən sözlərimiz də olur. Ona görə bunu həmişə diqqət yetirmək lazımdır. Və insanların saadətin, xoşbəxtliyin, rahatlığın qorumağa çalışmaq lazımdır. Və insan belə olanda onun özünü də Allah subhanə təala nəyib? Rahat həyat bəxş edir elə insanlara. Məsələn, açıq-aşkar misallar çəkək, hansı ki bu xafi məsələdir. Çoxları buna məhəl vurur, lakin üstün əxlaq sahibləri həmişə bunu qoruyurlar. O da nədir? Məsələn, deyək ki, biri gəlib deyir ki, sevinərək. Baxırsan ki, xoşbəxtdir, gəlir üzü gözü nur saçır. Sevinir. Əlhəmdülillah, nəsə deyəsən, yaxşı xəbər var, deyir ki, hə, oğlum universitetə girib. A, maşallah, təbrik edirəm, filan, hansı fakültəyə girib? Deyir, məsələn də, texniki universitet maşın qayırma fakültəsinə girib. Maşın qayırma indi onlara iş yoxdur. Yazıq o cür nə sevinir, edir, gətirib, xəbər verib. Bu da belə də pisliyyətli adam deyir, sadəcə əxlaqı o qədər üstün deyil ki, Həlap deyir ki, iş yoxdur, bəncə Allah kərimdir, bilmirsən sabah nə olacaq, bəlkə gidib bu xarici ölkədə işləyəcək, orada iş olacaq, ona. Niyə görə ona təsir göstərsən? Yoxdur, biri gəlir sevinə-sevinə, görsən ki, maşın alıb, mini alıb. Bu da məsələn, insanın həyatında yenə də az baş verən hadisələrdədir. Görsən, sevinir adam, maşın alıb. A, maşallah, nə gözəldir, motoru neçədir? 1.8. 1.8 əmələ gəlmir, ey burada. O insan sənə bir ruza verməsə də, amma neynədir, qəlbində məyus oldu. Qəlbində məyus oldu. Görsən, evlənim, ailə qurub, yenə də orada bir nəsə bil ki, ancaq yaxşı olardı, bu kimi şeyləri yığışdırmaq lazımdır. Həm də görsən, nəsə alıb, bilirsən də, bu məsələn, fərri şey deyil, fərri maşın deyil bu. Amma o insan artıq bunu alıb da, artıq onun miniyidir. Bu nə eləmək lazımdır? Sən də kömək eləməsin ki, o insan ondan duyduğu sevinci daha da kamilləşsin, daha da rahatlaşsın. Daha da gözəl olsun. Ona görə, qardaşlar, belə şeylərə diqqət yetirmək lazımdır. Və bu neçə-neçə insanların görsən ki, subhanallah, yəni xoşbəxtliyinə təsir edirsən. Nə mahiyyətinə varmadığın dilinə, sözlərinə. Həmcə, görsən, qardaş da hər hansı bir şeyə nail olub, alıb, gətirib, düzəldib, hasil olub, daxil olub, onu ancaq qiymətləndirmək lazımdır. Peyğəmbər s.ə.v. bu ki, gözəl söz sədəqədir. Gözəl söz sədəqədir. Əgər sən onun hər hansı bir şeyinə gözəl desin, yaxşı xoş sözlər desin, özünə də sədəqə olaraq savab yazılır. Yox, ancaq sən əksinə onun sevincin yarıda kəssin, onun rahatçılığın pozsun, rifahın pozsun, əksinə ola bilsin, günah da gəlsin insan. Ona görə diqqətli olmaq lazımdır. İstədim ki, bu əxlaq mövzusunda bu kiçik bir, hamımıza xəfi olan bir məsələyə toxunaq ki, niyə gələcəkdə xata eləyib insanların
həyatlarında nail olduğu gözəl sevinci onların əlindən almayaq və yaxud da onu azaldmayaq olarsın. Amma görsən, insan çox vaxt öz ailə üzvlərinin arasında baş verir. Deyirsən, evə görsən ki, yemək pişiriblər məsələn. İndi o yemək pişirən o yeməyi pis də pişirsə, yaxşı da pişirsə, onun üstündə 2 saat əziyyət çəkib. Ən azından, düz deyil. Bu sədə yanıb, yeməyini isin hopdırıb üstünə, nə bilim, başqa işindən gücündən qalıb, ərindir evdən, çöldən gələcək, onun qabağına yemək qoysun. Və yaxud da evlatları gələcək, atanası gələcək, yemək qoysun, düzdür. Kişi gəlir, götürür, biraz yaxşı pişirə bilmirdi. Bunu biraz duzun az ata bilmirdi. Subhanallah, bu bilə-bilə neyib ki? Bu bilə-bilə sahib edəcək, həmişə bilə-bilərdə. Peyğəmbər sallallahu aleyhi ve sellem ona görə sahabilər deyir ki, onun gözəl əxlaqındandır. Deyirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem heç vaxt yeməyi pis istəməyib. Heç vaxt qabağına qoyulan yeməyi ya yiyib, ya da yeməyib. Xoşu gəlməyəndə yeməz, amma pis istəməz. Və bu gözəl əxlaqdan sayılmır. Və bu, ali insanların əxlaqı deyil. Və yaxud da görsən, ata, ana görsən, əziyyət çəkirlər. Məsələn, məvaciblərini alır, və yaxud da hardansa pul qazanırlar. Gedir, özün vurur bazara. Məsələn, özünə bir şey almır. Özü köhnə paltarda gəzir, neyir? Evladı üçün gedir, bir dənə ayaqqabı alır. Gətirir, verir evlada sevinə-sevinə ki, indi evlada gələ bunu qiymətləndirək. Amma uşaq gör, əqqabı gətirib atası, deyir ki, əti sinifimizdə hamı brend geyinir, bir deyə məndən başqa, sən gedib mənə həmişə 2 dənə əqqabı salır. Ata elə belə öldürdün, nə olan da sən? Neynədin, o sevincin sən zayi elədi, məhv elədi. O sevinir ki, öz boğazından, əynindən kəsib evladı içsin, nə salıb. Sən isə o neynədin, heç neynədin. Və yaxud da qadınlar, Kişidir görsən, ətir alıb gətirib, sevinə-sevinə ki, gedim zövdəmə bu ətiri verim, sevindirim, yaxud da bir paltarı verim, sevindirim. Görsən, neynir? Deyir ki, bunu biraz başqasını ala bilməzdi. Və yaxud da zəng eləyərdim, mən deyərdim, yaxud mənə də aparardın, özüm alardım. Da indi alıb da səhv deyiləsə, alıb. Pis də seçim eləsə, axırı bunu eləyib. Əslində, neynəmək lazımdır bunu? Qiymətləndirmək lazımdır. Əlhəmdülillah, Allah razı olsun, Allah malıma bərəkət versin, Allah taala sənin bundan da xeyrisin, bu dünyada, axirətdə yetirsin. Müsəlman belə olmalı, gözəl əxlaq sahibi. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem həmişə belə yaşayıb. Onun baxanda həyatına, insanlarla müamələsinə, istər ailə üzvləri, istər digər ailə üzvləri, görsən nə tər olublar, həmişə insanları qiymətləndirirlər. Onların az əməlin böyük kimi qəbul edirlər. Və bu da vallahi ki, ali insanların əxlaqıdır. Yəni bu sıradan insanlar bacarmır. Sıradan insanların işi deyil. Ona görə biz də çalışmalıyıq ki, özümüzdə bu gözəl əxlaqı formalaşdıraq, bu gözəl əxlaqa sahib olaq ki, həm özümüzü xoşbəxt eləyək, həm də ətrafımızdakı insanlar, istər qardaşları olsun, istər ailə üzvlərimiz olsun, istərsə də iş yoldaşlarımız olsun, fərqi yoxdur. Və müsəlman odur ki, ən xeyirli müsəlman, insanlara xeyirli olan. Demir, ha, müsəlmanlara Peyğəmbər sallallahu aleyhi ve sellem deyib, insanlara xeyirli olan. Hətta kafirlərə qarşı belə gözəl əxlaqda olmaz. Allah subhanahu wa ta'ala bizləri eşidib faydalanlarda inəsin. Amin. Bizim dinimizi, əxlaqımızı, imanımızı gözəlləşdirsin. Amin. Və etdiyimiz günahları bizə bağışlasın, əff eləsin. Amin. Və bizə sadiq tövbə və istiğfar nəsib eləsin. Ən düzün bilən Allahdır. Və axiru da'vana elhamdülillahi rabbil aləmin. Və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi ecmaîn. Allah razı olsun.